Herkese salam. Sizin için çok güzel, faydalı bir video hazırlamışam. Mütləq sona kadar izleyin. Özgürək kəsməyən uşaqlar için bu qarışımı hazırlayın. Əmin olun ki, inşallah Allah'ın izniyle bir dəfə içməklə keçəcək. Buna əmin olun, sınanılmış bir vasitədir. Bunun için bizə lazımdır belə orta boy bir baş soğan. Soymuşam, yumuşam və belə doğrayırıq. Üzərinə bir stəkan yarım kimi su əlavə edirik. Qapaq qoyuruq və qaynamağa qoyuruq. 3-4 dəqiqədən sonra qaynamağa başlayır. 10 dəqiqə bu formada qaynayır. Görürsünüz ki, rəngi sarı kimi olur. Yəni soğanın suyunun rəngi çıxmalıdır sarı kimi. 10 dəqiqə qaynadırıq. Ondan sonra biraz iliqlaşandan sonra içindən soğanları belə yığırıq və suyunu da belə süzürük ki, yəni suyu az olmasın. Yarım limonun suyunu əlavə edirik. Əslində bir limon idi reseptdə, amma mən yarım limon suyu əlavə edirəm. Və bir dolu xörək qaşığı bal. Balı da əlavə edib yaxşıca qarışdırırıq. Alınan bu qarışımı uşaqlara bir dəfəyə yox, hər dəfə 2 xörək qaşığı verməklə bir gün ərzində bitirin və çalışın hər gün yenisini hazırlayın. Ümumilikdə bir stəkan su olur və bu suyu gün ərzində 2 xörək qaşığı, 2 xörək qaşığı verin. Əmin olun ki, çox gözəldir. Allahın izni ilə şəfa olacaq. Əmin olun buna, inanaraq edin. Həqiqətən də, yəni heç kəsməyən öskürəyi, o adam əsəbləşdirən öskürəyi çox gözəl kəsir. İnşallah edib faydasını görərsiniz. Hələlik Allah'a emanet olun.